Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Rusiya-Azərbaycanlıları İttifaqının vitse-prezidenti və mətbuat xidmətinin rəhbəri Anar Həsənovdur. Anar bəylə ölkə gündəmini, diaspora işlərini və ümumiyyətlə media sahəsini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Anar bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm Elçin müəllim, minnətdaram. İlk sualım ittifaqınız haqqındadır. İttifaqın yaranma təşəbbüskarı kim oldu, hansı zərurətdən yarandı və ümumiyyətlə fəaliyyətiniz haqqında tamaşaçılarınıza məlumat verərdiniz. Rusiya-Azərbaycanlıları İttifaqı 27 aprel 2019-cu ildə, yəni belə götürək 5 aylıq müddəti olan bir təşkilatdır. Ancaq bu təşkilatın yarandığı dövr, elə bir dövr idi ki, Rusiyada elə günü bugündə, əgər nəzərə alsaq ki, hüquq müstəvisində bu təşkilat hələ qeydiyyatdan keçməyib, ancaq bu zamanın işidir, bir boşluq var idi. 2016-cı il, 2017-ci ildə Rusiya-Azərbaycan Konqresi deməli, ləğv edildikdən sonra Rusiyada federal səviyyədə bütün ölkədəki yaşayan soydaşlarımızı bir araya toplayan diaspor platformasına ehtiyac var idi, diaspor təşkilatına ehtiyac var idi. Çünki həmin dövrdə mövcud olan Rusiya-Azərbaycanlıları milli mədəni muxtariyyəti əslində kağız üzərində bir çox regionları birləşdirirdi. Ancaq Rusiya böyükdür, dünyanın quru hissəsinin altda birisini təşkil edir və Rusiyanın bütün regionlarında Azərbaycanlıları yaşayır və onların vahid mərkəzdən bu və digər məsələlərdə, xüsusilə milli mədəni məsələlərdə koordinasiyasına ehtiyac var idi. Rusiyada çox vaxt böhranlar olur və bu böhranlar milli münasibətlərdə özünü göstərir və çoxlu faktlar var, sübutlar var və belə böhranlar baş verərkən vahid mərkəzdən koordinasiya etmək və Rusiyada əslində bir gücə çevrilmək, Rusiyanın təkcə ictimai həyatında yox, eyni zamanda Rusiyalı kimi, yəni Rusiya vətəndaşı kimi Rusiyanın siyasi platformasında belə platformasında da özünü göstərmək kimi tələblər var və bu tələblərə cavab verəcək bir təşkilat lazım idi. Və həmin təşkilatın ideya müəllifi, deməli, məşhur ictimai xadim, Rusiya və Azərbaycanın vətənpərvər övladı Füzuli Məmmədov oldu və bu ideya diasporda öz dəstəyini tapdı. Çünki pərakəndəlik var idi, pərakəndəlik bugün də var, ancaq biz o pərakəndəliyi aradan qaldıra bilirik. Rusiyanın 56 regionunda artıq Rusiya-Azərbaycanlıları İttifaqının nümayəndəlikləri var və həmin nümayəndəliklər artıq ilk gündən, yəni ilk gündən təsis olan gün həmin bu sayda regiondan tədbirə soydaşlarımız qatılmışdı, soydaşlarımızın rəhbərlik etdiyi yerli diaspor təşkilatlarının rəhbərləri qatılmışdı və bu proses günü-gündən sürətlə davam edir. Biz genişlənirik, biz artıq Rusiya mətbuatında bizə istinadlar edilir, bizim siyasi oponentlərimiz olan Ermənistan dövlətinin kütləvi informasiya vasitələrində bizim adımız hallanır, bizim reaksiyamıza reaksiya var, biz bir çox məsələlərdə artıq Azərbaycanlıların maraqlarına, Rusiya dövlətinin maraqlarını qorumaq şərti ilə Azərbaycan dövlətinə, onun milli maraqlarına hörmət etdiyimizi öz aksiyalarımızla, öz fəaliyyətimizlə sübut edirik. Azərbaycan hökuməti konkret olaraq Azərbaycanın Rusiyadakı səfirliyi və diaspora komitəsi sizin ittifaqa hər hansı bir dəstək olurmu? Bilirsiniz, əslində biz özümüz Azərbaycan Respublikasına dəstək olmalıyıq. Mən deyərdim ki, bugünə kimi Azərbaycan Diaspor Təşkilatı, Rusiya-Azərbaycan Konqresi elə bir təşkilat idi ki, əfsuslar olsun ki, milli, yox, şəxsi maraqlar səviyyəsində, deməli, milli maraqlar üzərində qurulsa da, Heydər Əliyevin dövründə milli maraqlar üzərində qurulsa da, sonradan şəxsi maraqlara cavab verən, şəxsi maraqlara qurbanı olan bir təşkilata çevrildi və həmin təşkilat daha çox Azərbaycandan dəstək alırdı, bu və digər formada. İstər administrativ dəstək alırdı, istərsə də ki, maddi dəstək alırdı və bir növ
Aşağıların istəyini yox, yuxarıların istəyini həyata keçirirdi. Aşağılarda çoxlu problemlər vardı. Xalqla təşkilat arasında bir uçurum var idi. Bu təşkilat daha çox özünü təsdiq etmiş, köməyə ehtiyacı olmayan bir elitanın təşkilatı idi. Daha çox söhbət əgər Moskva qərargahından gedirsə. Və ancaq Rusiyada biz təkcə elm mərkəzlərində, hər hansı araşdırma institutlarında yox, eyni zamanda Rusiyada hüquqi dəstəyə ehtiyacı olan bir Azərbaycanlılar var. Hər cür dəstəyə ehtiyacı olan Azərbaycanlılar var. Bu təşkilat vaxtilə Azərbaycandan dəstək alırdı. Bizim məqsədimiz Azərbaycana dəstək olmaqdır. Azərbaycanlılara dəstək olmaqdır. Diaspora dövlətinə dəstək verir, dövlətdən dəstək almır. Ümumiyyətlə, bu fikri unutmaq lazımdır. Səfirliyin dəstəyi nə ola bilər? Səfirliyin dəstəyi mənəvi dəstək ola bilər. Rusiya-Azərbaycanlılar İttifaqı 5 aydır istər siyasi oponentlərimizlə üz-üzədir, istər Azərbaycanlıların, diasporun maraqlarına xidmət edir. Buna baxmayaraq, Azərbaycan Respublikasının vacib ümumdə günlərində, bayram tədbirlərində, vacib günlərində səfirlik bizi tədbirlərinə dəvət etmir. Səfirlə bir neçə dəfə görüşməyə can atmışıq, ancaq hər dəfə müxtəlif bəhanələrlə o görüşdən qaçılıb. Səbəb nədir? Buna bir səbəb bir nəfərin xarakteri üzərində qurulub. Bir nəfərin xarakteri. Bilirsiniz, mən istərdim sizə bir misal gətirim. Ümumiyyətlə, monizm deyilən bir anlayış var. Yəni, bir nəfərin üzərində qurulmaq. Çar imperiyasında monizm nə idi? Yəni, bir var şah idi və bir, belə deyək, vertikal həmrəylik vardı. Şah yuxarıda, şah nə deyirdisə, qalan bütün instansiyalar buna riayət edirdi. Sonra Sovet dönəmi gəldi və Sovet dönəmində bir Stalin var idi. Yəni, ölkədə hər şey Stalin üzərində qurulmuşdu. Hətta döyüşə gedəndə belə bir təbliğat aparılmışdı ki, za Stalina. Bugün Azərbaycan səfirliyi əslində Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinin yox və Azərbaycan Respublikasının Prezident Administrasiyasının yox, bəlkə də bir nəfərin istəyi və arzuları üzərində qurulur. Söhbət səfirdən gedir. Yəni, bugün səfir əgər kimisə bəyənmirsə, kimisə şəxsi antipatiyası varsa, deməli, o adam faydası belə olsa, alim belə olsa, o adamla səfirlik arasında, ümumiyyətlə, Azərbaycan Respublikasının səlahiyyətli və nümayəndəliyi arasında münasibətlər sıfır inir. Misal çox gətirə bilərəm. O misalların siyahı böyükdür, uzundur. Amma istəməzdim bizim bugünkü söhbətimiz bu məsələ. Yəni, səfirliyin bizə mənəvi dəstəyi yoxdur. İlhamlandırması yoxdur. Səfirliyin qapısından içəri keçmirik. Bu yaxşı haldır, pis haldır. Hər halda hər bir xalq arzulayar ki, onun Füzuli Məmmədov kimi evladı olsun. Mən sizə Füzuli Məmmədovun son 5 ayda 15 xidmətini sadalaya bilərəm. Yəqin ki, növbəti sualınızı mən o suallara cavab verəm. Növbəti sualın, elə siz də toxundunuz o məsələyə, Polad Bülbüloğlunun fəaliyyəti ilə bağlıdır. Tez-tez şikayətlər gəlir ki, Azərbaycanlarının problemi ilə üz tutacağı dövlət, belə deyim də, qurumu səfirlikdir. Tez-tez xəbərlər gəlir ki, səfirlik bizim Azərbaycanlıların problemini həll etməkdən, belə deyim, imtina etmir, amma kənarda qalır, soyuqluq göstərir və onun nəticəsidir ki, tez-tez sizin ittifaqınız kimi təşkilatların yaranması məsələsi gündəmə gəlir. Ümumiyyətlə, bunun bir hüquqi və yaxud başqa bir prosesi yoxdurmu? Səfirliyə qarşı bu etirazlar bildirilsin, istər dövlət səviyyəsində, istər Azərbaycanların bir təşkilatı səviyyəsində. Bilirsiniz, mən deyərdim ki, diplomatiyada əfsuslar olsun ki, çox vaxt təkəbbürlü insanlar özlərinə yer tapırlar. Və bir də onu deyim ki, istəməzdim ki, Azərbaycan səfirliyinin qarşısında və yaxud da Azərbaycan səfirliyinin münasibətində hər hansı bir etiraz dalğası olsun. Çünki Azərbaycan səfirliyi təkcə, burada mən Bağdatda kör xəlifə anlayışında olan prinsipləri yaşayan insandan ibarət deyil. Azərbaycan səfirliyi Azərbaycan dövlətinin nümayəndəliyidir. Biz hətta bu kimi hallara qarşı həmişə çağırmışıq ki, belə hallar olmasın. Düşünürəm ki, son ölkəmizdəki tendensiyalar, kadr islahatları, ona əsas verir ki, artıq
Azərbaycan diaspora ilə öz arasında böyük problemlər yaradan, ümumiyyətlə İngiltərədə bir Leyboristlər partiyasının bir dönəmi yazılmışdı ki, itirilmiş 13 il. Mənə elə gəlir ki, bu 2006-2019-cu il Polad Bülbüloğlunun fəaliyyət göstərdiyi müddətdə bir zaman gələcək və təhlillərdə itirilmiş 13 il kimi tarixə düşəcək. Ona görə ki, biz onun dönəmində Ümrusiya-Azərbaycan Kongresini o vəziyyətə gəlib çıxmasında birbaşa onun da dırnaqarası xidmətləri var. Bundan başqa siz dediyiniz problemlər, Azərbaycanlıların konsulluqla bağlı problemləri. Əsasən hüquqi problemlər. Hüquqi problemlər. Bundan başqa çox məsələlər var. Dağıstanda müəyyən hadisələr baş verdi. Yəni, Rusiya çox həssas bir dövlət, ölkədir. Bundan başqa ermənilərin, Ermənistanın birbaşa dəstəyi ilə Rusiyada azərbaycanlılarla münaqişə yaratmaq cəhdləri, Rusiya-Azərbaycan münasibətlərini pozmaq cəhdləri və bu kimi cəhdlərə qarşı bizim az reaksiyalı olmamız kimi hadisələr. 2016-cı il aprel hadisələri və 2016-cı il aprel hadisələri dönəmində bizim ölkə hüdudlarından kənarda müəyyən cəbhələrdə qalib gələ bilməməyimiz. Yəni, söhbət gedir ki, biz cəbhədə qələbə qazandıq, ölkə daxilində qələbə qazandıq, amma diaspor səviyyəsində biz informasiya müharibəsi, informasiya qarşıdurmasında məğlub olduq. Yəni, Rusiya kimi bir dövlətdə biz bu kimi hadisələrə hazır olmalıydıq, biz ona hazır deyildik. Hesab edirəm ki, lobbizmlə bağlı müəyyən işlər aparılmalıdır ki, o da eyni zamanda səfirliyin səlahiyyətində idi. Boşluqlar çoxdur. Bilirsiniz, nüfuz sahibi olan insanlar təkcə öz nüfuzlarından ailələrinin və övladlarının xoşbəxtliyi üçün yox, eyni zamanda dövlətin və millətin səadəti üçün istifadə etməlidirlər. Sovet dönəmindən qalma yanaşma bugün də müşahidə olunur və düşünürəm ki, bir çox məmurlar və xüsusilə diplomatlar hörmətli kübar Hafiz Paşayevin addımını təkrarlayacaqlar. O, öz kübarlığı ilə, öz siyasi mədəniyyəti ilə bir növ çağırış etdi. Mən düşünürəm ki, Rusiya da bunu eşidəcək. Rusiya Azərbaycandan uzaq deyil. Yəqin ki, bu kimi ibrətamiz addımı atacaqlar. Anar bəy, növbəti sualım çox qısa da olsa istərdim buna münasibət bildirəsiniz. Azərbaycan Milli Mədəni Muxtariyyətinin Moskva Regional Şöbəsinin sədri Ağadadaş Kərimovun belə deyim, ətrafında dönən söz-söhbətlər bitmir ki, səngimir və onlardan biri də onun ailəsinin birbaşa olaraq ermənilər əlaqəsi olmasıdır. Ona toxunmayacağım, amma azərbaycanlıların, orada yaşayan azərbaycanlıların bu təşkilata və bu təşkilatın rəhbərinin birbaşa olaraq ermənilərlə qohumluq olmasına istərdim reaksiyalarını tamaşaçılarımıza çatdırasınız. Məşhur yazıcı Sergey Davlatovun çox maraqlı bir fikri var. Deyir, mən kommunistlər gedəndən sonra daha çox anti-kommunistlərə nifrət etdim. Bu fikri nəyə görə mən, bu sitatı nəyə görə gətirdim? Çünki təşkilat dağıldıqdan sonra, Rusiya-Azərbaycanlıları Kongresi, Rusiya-Azərbaycan Kongresi təşkilatı dağıldıqdan sonra bu boşluqdan istifadə edən bir çox populistlər meydana çıxdı. Və bu populistlər öz heç də konstruktiv olmayan təklifləri ilə bir çox məsələlərdə Azərbaycan diasporunu düzgün istiqamətləndirmədilər. Bugün biz Ağadaş Kərimovun ailə tərkibini misal gətirib onun üzərinə gedəndə, əslində biz dövlətimizə və millətimizə, hətta milli bizim siyasi mədəniyyətimizə belə qarşı ayı xidməti göstərmiş oluruq. Nəyə görə? Çünki biz dövlət olaraq bütün tribunalardan tolerant dövlət olduğumuzu deyirik. Biz Bakıda 30 min erməninin yaşadığını deyirik. Biz Dağlıq Qarabağ ermənilərinə tam təhlükəsiz həyat təmin olunacaq deyirik. Və biz ağaddaşın üzərinə, həyat yoldaşına görə gedirik. Uzlaşır mı? Uzlaşmır. Ağaddaş Kərimov hüquqi baxımdan fəaliyyətini elə möhkəmləndirib ki, onun üzərinə ancaq hüquq müstəvisində getmək olar. Ağaddaş Kərimovun yaratdığı təşkilat Rusiyada yaşayan 603 min 2010-cu ilin əhalinin siyahıya alınmasına görə Rusiyada 603 min nəfər azərbaycanlı kimi siyahıya düşüb. Amma bu say daha çoxdur. Bura Azərbaycan vətəndaşları olan azərbaycanlıları da nəzərə alsaq, bu say milyonu 100% keçir.
Baxın, bu 1 milyonun səs verməsi ilə Moskva regional milli mədəni muxtariyyətinin sədri seçilməyib. Bu sədr seçilmək məsələsi necə olur? İnsan 1999-cu ildə, 90-cı illərin sonunda, deməli 1998-ci ildə Yeltsin dönəmində milli mədəni muxtariyyətlər haqqında sərəncamdan sonra özü, ailə üzvləri və bir neçə dostu ilə birlikdə tədbir mi deyim, konferans mı deyim, iclas mı deyim keçirib, sonra həmin protokolları müvafiq orqanlara təqdim edib və Milli Mədəni Muxtariyyət adlı təşkilatını qurub. Bu təşkilatın qurulmasında, bərqərar olmasında heç 100 azərbaycanlı iştirak etməyib. Nəinki 1000, nəinki 1 milyon. Bu 100 nəfərin, 10 nəfərin, 15 nəfərin qurduğu bir təşkilatdır. Ancaq bu, böyük bir strateji vəzifədir. Onun strateji olması, dedik ki, nəyə nəzərdə duruq? Milli Mədəni Muxtariyyət Rusiya hökuməti tərəfindən hər bir təşəbbüsünə yaşıl işıq yandırılacaq bir təşkilatdır. Birbaşa Rusiya Ədliyyə Nazirliyi ilə, Rusiyanın bütün müvafiq orqanları ilə təmasda olan və qeydiyyatı olduğundan müştərək tədbirlər keçirə biləsi bir təşkilatdır. Qeydiyyatı olmayan təşkilatla Rusiya hakimiyyətinin bu və digər instansiyaları heç bir müştərək iş aparmırlar. Və Rusiya hökuməti, Milli Məsələlər üzrə Departament Moskvada Azərbaycan təşkilatı deyəndə məhz Milli Mədəni Muxtariyyətə müraciət edir. Dövlət tərəfindən Milli Məsələlər üzrə hər hansı bir layihələr olanda qrant olaraq Milli Mədəni Muxtariyyətə ayrılır. Bu baxımdan çox strateji bir vəzifədir və elə bir strateji vəzifədə sözsüz ki, ilk növbədə nüfuzlu, faydalı və Rusiya cəmiyyətinin ekzotika kimi qəbul etməyə deyil bir azərbaycanlı olmalıdır. O sarıdan biz Ağadaş Kərimovun orada olmasını istəmirik. Nə, biz deyəndə, yəqin ki, Moskvada yaşayan çoxları, böyük çoxluq bunu istəmir. Onun oradan getmə məsələsi isə yenə hüquq müstəvisində həll olunmalıdır. Aksiya ilə, təhqirlə, tənqidlə, bu kimi yanaşmayla biz onu da hətta orada bərkidə bilərik yerini. Onun oradan getməsi hüquq müstəvisində həll olunmalıdır. Anar bəy, bu məqamda bir sual verim sizə. Dağlıq Qarabağ problemi və Ermənistanın işğalçı siyasəti daim xaricdə kim, hansı azərbaycanlı olursa onun dilə gətirdiyi iş mövzudur. Və nüfuza toxunduz, Füzuli bəyin nüfuzunu nəzərə alaraq bu sahədə hansı addımları atırsınız bir ittifaq olaraq və Füzuli bəyin şəxsi olaraq hansı addımları atmışsınız təbliğat formasında, informasiya mübarizəsi formasında hansı addımları atırsınız? 5 ay ərzində, 1 ay bundan öncə biz deməli Rusiyanın ilk internet media holdingi sayılan Pravda.ru ilə əlaqələrimizi qurduq və Pravda.ru çox milyonlu auditoriyasının Pravda.ru-da mən bir mətbuat xidmətinin rəhbəri kimi mənim ondan çox video çarxım var. Və bu video çarxlardan, o 35 dəqiqəlik bir veriliş idi, bu 35 dəqiqəlik veriliş bölündü video çarxlara, sosial şəbəkələrdə, xüsusilə YouTube-da deməli, bu materiallar yayımlandı. 35 dəqiqəlik müsahibənin yarısı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsində deməli, həsr olunmuşdu və həmin yarı hissədən çoxlu video çarxlar düzəldildi və paylanıldı. Rusiya-Azərbaycanlıları ittifaqı olaraq, mən özüm də Qarabağ üzrə disertasiyamın və diplom işimin birbaşa Qarabağ Ermənistan-Azərbaycan Dağlıq münaqişəsində həsr olunub. Yəni, bu sahədə, üzr istəyirəm, sıravi deyiləm. O məsələ ilə bağlı bir təbliğat kampaniyası qurduq. Bundan başqa Konstantin Zatulin Dağlıq Qarabağın işğal altında olan Xankəndi şəhərinə səfər etmişdi və Konstantin Zatulin Dövlət Dumasında deməli, komitə rəhbərinin müavinidir. Orada anti-Azərbaycan çıxışı ilə yadda qalmışdı. Biz bu məsələ ilə bağlı bir bəyanat verdik. Rusiya Xarici İşlər Naziri Sergey Lavrova, Rusiyanın Dövlət Dumasının spikeri Vyacheslav Volodina və müvafiq instansiyalara məktublar göndərdik. Buna etirazımızı bildirdik. Bundan başqa Megafon deyilən bir deməli, rabitə şirkəti var. Megafon şirkətində Azərbaycan ərazi bütövlüyü pozulmuşdu. Onların deməli aksiyalarında, onların təbliğat vərəqələrində biz bununla bağlı müraciətlər etdik müvafiq instansiyalara
Və son addımımız Qrımda, bu yaxında Simferopol şəhərində Artsax rəqs ansamblinin konserti olasıydı. Və konsert düzdür baş tutsa da, buna baxmayaraq Rusiya-Azərbaycanlıları İttifaqı o konsertin baş tutmaması üçün Qrım başçısı Aksyonova, yenə Xarici İşlər Naziri Valodina və Simferopolun merinə məktublar ünvanladıq. Əvvəlcə konserti təxirə saldılar, sonra yerli təşkilatın, o təşkilat ki, bizim ittifaqın tərkibinə daxil deyil, güzəşli siyasəti nəticəsində orada bu Artsax adında konsert baş tutdu. Sövdələşmənin şərtlərini bilmirəm. İstənilən halda bu milli və ilk növbədə Rusiyanın maraqlarına zərbə vuran bir hal idi. Çünki Rusiya istəyir ki, öz ərazisində milli münasibətlər qorunsun. Yəni, Rusiya-Azərbaycanlılar İttifaqının 5 ay ərzində mən sizə 4-5 vacib gedişatlarını söylədim. Bundan başqa biz Qarabağla bağlı bu və digər Rusiya mətbuat orqanlarında məqalələr yerləşdirmişik ödənişli şəraitdə. Qarabağla bağlı bizim özümüzün mərkəzi aparatının nümayəndələri Azərbaycan mətbuatında məqalələrlə çıxış ediblər və bu məqalələr sonra Rusiyanın müxtəlif saytları tərəfindən bunlara istinad edilir. Qarabağla bağlı bizim qarşıda qeydiyyatdan keçdikdən sonra ekspertlərin, alimlərin iştirakı ilə konferansımız gözlənilir. Bax bu, yəni bizim bugün Qarabağla bağlı məsələlərə hələ bu açıq deyim ki, sizə az tədbir deyil, az gedişat deyil. Qeydiyyatdan sonra yəqin ki, bu məsələ daha çox qabardılacaq, daha çox vurğu ediləcək. Çünki Qarabağ məsələsi ola bilsin ki, hansı dövlət üçün siyasi məsələdir. Azərbaycanlılar üçün bu bir milli mənəvi məsələdir. Milli mənəvi məsələdir və Qarabağ məsələsini qaldırmaqdan biz çəkinmirik. Və bütün çıxışlarımda, harada mən çıxış edirəmsə Rusiya mətbuatında, mən özüm Rusiya təhsilliyəm, biz Qarabağ məsələsində toxunuruq və bilirsiniz, hansı prizmadan toxunuruq. Ermənistan dövlətinin apardığı təbliğat ilk növbədə Rusiyanın milli maraqlarına uyğun deyil. Sonuncu Rusiya imperiyası olan Sovetlər İttifaqını məhz Ermənistan-Azərbaycan dağlıq Qarabağ münaqişəsindən şəhərində dağıldı. Sonuncu Rusiya imperiyası sayılan Sovetlər İttifaqı məhz ermənilərin təxribatı nəticəsində dağıldı. Bilirsiniz ki, ittifaqın dağılmasına səbəb Ermənistan-Azərbaycan dağılıb Qarabağ münaqişəsi oldu. Bugün ermənilər yenidən həmin kartdan istifadə edərək Rusiya-Azərbaycan münasibətlərinə toxunmaq istəyirlər. Artsax adı altında bu və digər tədbirlərin keçirilməsi ilk növbədə Rusiya ilə Azərbaycan arasında olan dostluq, əməkdaşlıq və təhlükəsizlik haqqında qanunun bəndlərinə ziddir. Bu deməkdir ki, Rusiya qanunvericiliyinə, Rusiya dövlətinin milli maraqlarına ziddir. Ənvər bəy, ölkədə dediyiniz kimi kadr dəyişiklikləri gedir və çox istərdim ki, ölkədən kənardan bir azərbaycanlı kimi bunu müşahidə edəndə hansı təəssürat bağışlayır və hansı gözləntiləriniz var? Bilirsiniz, əslində bunu islahat demək məncə bir balaca pafoslu səslənərdi. Mən bir jurnalist kimi bunu qeyd etmək istəyirəm. Buna islahat deməzdim, mən buna deyərdim, yəqin ki, rus dilində korrektirovka. Korrektə, yəqin düzmü tərcümə edirəm, korrektə deyərdim. İslahat çox böyük anlaşdı. 5-10-7 nəfərin işdən azad edilib dəyişilməsi ilə düşünürəm ki, hər halda bu islahata gedən bir yoldur. Mən istərdim ki, Azərbaycanda bax bu məsələlərə necə qiymət verim. Düşünürəm ki, bu dəyişikliyə can atmaq artıq mətbuatı da 4-cü hakimiyyət qismində görməyə bir meyildir. O azadlıq vintlərini çox sıxanda qırıla bilər. Hesab edirəm ki, mətbuat sahəsində də artıq bizim mətbuatın aristokratlarını yenidən qaytarmaq lazımdır, onlara yaşıl işıq yandırmaq lazımdır. Çünki mətbuatda bu illər ərzində aristokratiyadan uzaq, daha çox sifarişi normal hal qəbul edən jurnalistlərə daha çox, dırnaq arası pseudo-marginallara daha çox yer verilib. Bu baxımdan düşünürəm ki, ölkədə də başa düşürlər ki, ölkədə razılaşırlar ki, artıq 21-ci əsrdə kütləvi informasiya vasitələrində böyük bir inqilabın baş verdiyi dövrdə, yəni bu smartfonlar, onların ardınca müxtəlif proqramlar, bugün bunlar hamısı müəyyən ölkələrdə sistemlərin dağılmasına səbəb olur. Yəni, hər hansı hadisələrin baş verməsi üçün bu sahədə də islahata ehtiyac var. Mən sizə bir-iki faktı gətirmək istərdim. Ermənistanda baş vermiş inqilabın ən böyük səbəblərindən biri məhz Ermənistanda
o inqilabçıların kütləvi informasiya vasitələrindən istifadəsi oldu. Yəni bugün o video streaminglər, sonra video streaminglərin altındakı o 40 minə yaxın şərhlər, 80 minə yaxın like-lar, bütün bunlar artıq bayaq dediyim kimi Sergey Davlatovun bir fikri vardı. Kommunistlərdən sonra mən anti-kommunistlərə nifrət etdim. Belə vintləri çox çıxanda ortaya Şeyx Nəsrullahlar və Dərviş Məsləhəti Şeyxlar çıxa bilərlər və informasiya aclığı hiss edən xalq elələrin arxasına gedə bilər. Ona görə hesab edirəm, hakimiyyət özü bu kimi islahatlara hazır olmalıdır və azad fikirli insanlar üçün daha çox şərait yaratmalıdır. Bilirsiniz, mən o kəslərdənəm ki, oponentliklə əməkdaşlığı uzlaşan anlayış kimi qəbul edirəm. Gedəcəyin yolda tələ var, getmə deyən adama düşmən kimi qəbul etmək olmaz. Əslində, o hakimiyyətin ən yaxın dostudur. Jurnalistikanın da işi ilk növbədə cəmiyyətin və hakimiyyətin arasında vasitəçi olmaqdır. Mən bu anlayışda yaşayıram. Və düşünürəm ki, səni problem gözləyir və bu işdə bu problemin var, bu problemin var, bu boşluğun var deyən jurnalistə yolu bağlamaq olmaz. Çünki, özür istəyirəm, vicdanı axtalanmış insan cəmiyyətə heç nəyə verə bilməz. İlk növbədə azad jurnalistika hakimiyyətin dostudur. Çünki hakimiyyət yönümlü jurnalistika bu hakimiyyəti təkrar edir. Təkrar heç nəyi dəyişmir. Abi, son sualım da elə məhz bu sahə idi, media sahəsi. Azad media istənilən formada sıxışdırılır, təzyiqlər davam edir və bunun növbəti nümunəsi kimi dünən Kanal 13-ün rəhbəri Əziz Orucovun məhkəməsi baş tutdu. Təxir neçə dəfə təxirə salındı və nəhayət ki, baş tutdu və Anar Əziz Orucova ilk hökmü çıxardan Şəlalə Həsənova adlı hakim yenidən öz belə deyim, qərəzini nümayiş etdirdi və onun şərti azadlıqdan məhrum etmə cəzası götürülmədən eləcə də saxlanıldı. Ümumiyyətlə, kanalımızın simasında azad sözə, azad mediaya baskıların sizin də qeyd etdiyiniz kimi acı nəticələri nə ola bilər? Tamaşaçılara bir jurnalist kimi bunu bildirərdiniz. Sizin kanalın fəaliyyət göstərməsi, bu azadlıq adasının olması Azərbaycan hüdudlarında, bu artıq o deməkdir ki, Azərbaycan qapalı cəmiyyət deyil. 20 il bundan qabaq, 30 il bundan qabaq heç kəs təsəvvürünə gətirməzdi ki, postsovet məkanında sizi nəzərə tutmuram. Ümumiyyətlə, millətçiliyi və yaxud da Rusiyanın özündə, Ukrayna özündə millətçiliyi təbliğ edən hər hansı bir kütlə informasiya vasitəsi olsun. Bu təsəvvürə gətirə bilməzdi. Ancaq bugün Azərbaycanda müəyyən qütbləri təbliğ edən kütlə informasiya vasitələri var. Hər halda Rusiyada belə azadlıq adalarının sayı daha çoxdur. Azərbaycanda nisbətən azdır. Azərbaycanda, ümumiyyətlə, bütün postsovet məkanında bir vertikal həmrəylik var. Bax, sizin Əziz Orucovun timsalında mən göstərmək istəyirəm ki, istərdim ki, Azərbaycanda bir horizontal həmrəylik olsun. Mən sizə bir faktı gətirərdim. O vaxtı liberal-demokratik Rusiyanın belə deyək, oponentlərindən biri sayılan Aleksandr Proxanovun qəzeti Zavtar qəzetini bağlamaq istəyəndə, yəni o kommunizmin bərpasını, yenidən kommunistlərin hakimiyyətə gəlməsinin tərəfdarıdır, yəni kommunistdir bu adam. Onun qəzetinin bağlamamasına ilk çıxan, hakimiyyətdə olan və liberal dəyərlərə hörmət edən Boris Nemtsov oldu. Demokratiya prinsiplərinə hörmət edən Boris Nemtsov oldu. Bu da deyilər cəmiyyətdə horizontal həmrəylik. Bugün Əziz Orucovun tutulmasından bağlı hər hansı bir jurnalist və ya jurnalistlər ittifaqı, həmrəylər ittifaqı hər hansı bir səsini qaldırır mı? Yoxdur. Deməli, peşə sahəsində həmrəylik yoxdur. Ümumiyyətlə, Azərbaycanda horizontal həmrəylik problemdir. Horizontal diyalog yoxdur. Zamanında, səhv etmirəmsə, siz də bu haqsızlığına qarşılaşmışsınız. Lavrova verdiyiniz suala görə işlədiyiniz kanaldan çıxarılmışsınız. Xaricən bu məqama da toxunardır, çünki çox oxşarlıq var bu məqamda. Elə mən onu demək istədim ki, mənim özümə də münasibətdə cəmiyyətdə, xüsusilə də hakimiyyət instansları tərəfindən deməli, heç bir dəstək olmadı. Əslində, düşünürəm ki, hakimiyyətin instansları ilk növbədə məni bu məsələyə görə dəyərləndirmək idi. Yenə də burada bu bir nəfərin, iki nəfərin diktəsi ilə yanlış mənə münasibət sərgiləndi. Əslində, bir nəfərin, iki nəfərin diktəsi ilə sərgilənən bu münasibət nəticəsində biz
milli maraqlarımızı şəxsi maraqlara qurban vermiş olduq. Çünki o sualın əgər mən interpretasiyasına qayıtsam, təhlilinə qayıtsam, əslində o sual Azərbaycan xeyrinə olan bir sual idi, dövlət xeyrinə olan bir sual idi. Yəni bu da cəmiyyətdəki bizim Sovet dönəmindən qalma bir partiya, bir general, bir baş katib, bir qəzet. Bax, həmin yanaşmaların fəsadıdır. Dialoq olmayanda, dialoq üçün meydançalar olmayanda, düzdür, dialoq üçün meydança var, hesab edirəm ki, sizin Kanal 13 diskussiya meydançasıdır. Burada fərqli fikrə yanaşma var. Məsəl üçün, mən əgər bugün burada Azərbaycan, deməli, hər hansı hakimiyyətin müəyyən instansiyalarla bağlı öz fikrimi bildirirəmsə, bu artıq yəni, cəmiyyətin qapalı olmamağına dəlalətdir. O hadisə keçmişdə qaldı. O hadisədə mənim haqlı olmağımı sübut edən bugünkü mənim mövqeyimdir. Bugün mənim Azərbaycanın müxtəlif hakimiyyətin instansiyaları tərəfindən faydalı bir soydaş kimi qəbul olunmağımdır. Şəxsi marağa o zaman milli maraq qurban verildi və biz həmin məsələdə məğlub kimi çıxdıq. Yəqin ki, zaman gələr, o məsələlərə yenidən qiymət verirlər. Və o zaman artıq uzaqda deyil, son gedən tendensiyalar da onu sübut edir. Bilirsiniz, fərqli fikri təqdim edən jurnalistika əslində elə hakimiyyətlə müttəfiq olan jurnalistikadır. Çünki o boşluqları gətirmək və bir məsələ də var. Jurnalistika məsləhət verməlidir. Jurnalistika göstərməlidir və şərh verməlidir. Şərhlə məsləhətin arasında böyük fərq var. Bizim jurnalistlərin böyük əksəriyyətinin problemi ondan ibarətdir ki, onlar jurnalistika ilə siyasət arasında sərhədi keçirlər. Və bir məsələ də var. Bizdə hesab edirlər ki, gələcək gəldikcə dəyişiklər olacaq. Mən sizə Almanya modelini gətirmək istərdim. Müharibəni uduzmuş Almanya dinç həyatı 1950-60-cı illərdə uddu. Yəni, Almanya, müharibədən məğlub çıxan Almanya gələcəyi saxlamadı. Həmin müharibədən çıxan nəsil 50-60-cı illərdə Almanyanın dünyanın iqtisayətinin demək olar ki, liderlər pilləsinə qaldıra bildi. Ona görə bu islahatları gələcəyə saxlayaq, gələcək gəldikcə nəsə dəyişəcək, yox, eyni vaxtda dəyişməlidir. Və mən bunun eyni vaxtda dəyişməyinə inanıram. Nur bəy, təşəkkür edirəm. Çox sağ olun, studiyamıza gəldiniz və kanalımız adından Füzuli bəyin timsalında bütün vətənini, xalqını sevən azərbaycanlılarımıza salamınızı çatdırarsınız inşallah. Təşəkkür edirəm. Füzuli Məmmədov, onun rəhbərliyi etdiyi Rusiya-Azərbaycanlılar İttifaqı, Azərbaycan, Ümumdünya Azərbaycan Mədəniyyət Fondu və son olaraq demək istəyirəm ki, çox vacib layihələr üzərində çalışır. O layihələrin əksəriyyəti Azərbaycanlıların nüfuzunu Rusiyada qaldırmağa yönəlib. Bilirsiniz ki, İsrafil Məmmədova, Sovet İttifaqı qəhrəmanı İsrafil Məmmədova heykəl ucaltmaq fikrindəyik. Bundan başqa vitse-admiral Qasumbəyevin heykəlini artıq qərar vermişik, razılaşma var. Bundan başqa Lenin ordenli Hüseyin Bala Əliyevin Peterburqda abidəsinin restavrasiyasından məşğuluq və bu kimi layihələr çoxdur. Təşəkkür edirəm ki, siz də biz ölkəyə gələndə bizi ilhamlandırırsınız, bizi efirə dəvət edirsiniz və fürsətdən istifadə edib öz dostum, tələbə yoldaşım Anar Orucova minnətdarlığımı bildirirəm və bir həmkar kimi, bir jurnalist kimi istərəm ki, bizim dostumuz, həmkarımız Əziz Orucova münasibətdə bütün jurnalistlər bir horizontal həmrəylik nümayiş etdirsinlər. Təşəkkür edirəm. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Rusiya-Azərbaycanlıları İttifaqının vitse-prezidenti və mətbuat katibi Anar Həsənov idi. Sağ olun, salamat qalın.